Ona görə komfortda sürürəm və buna görə deyim ki, sizə 1000 kilometrdə çöl şəraitində zaretkaya qoymaqla, yəni marketlərin qarşısında olan şarj yerlərində zaretkaya qoymaqla 100 kilometr və ponlu bakla deyək, ponlu bak deməyək, yəni 95 benzini vururam, onunla 1000 kilometr 88 manatlıq xərcim çıxdı. Yəni məndə 100 kilometrə 8 manat 80 qəpik pulla hesablayıram mən bunları. 8 manat 80 qəpik yazdı. Bir 100 kilometr. Hər 100 kilometrə 8.80-dən mənim üçün yandırdı. 100 kilometr tok və üstəgəl 900 kilometrdə benzin, belə deyək. 8 manat 80 qəpik elədi, tok qarışıq. Siz istəsəz, yəni 92-də tökə bilərsiniz. İndi mən evə şitdə yığdırmışam. Evdən də şitdə